Səfərbərlik xidmətinin vəzifəli şəxsi həbs edilib. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, prokurorluq orqanları tərəfindən həyata keçirilən istintaq əməliyyat tədbirləri nəticəsində səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin Hacıqabul rayon şöbəsinin həqiqi hərbi xidmətə çağırış bölməsinin baş məsul icraçısı Rauf Həmidov ölkə xaricində olan Hacıqabul rayon sakini 1997-ci il təvəllüdlü Şamil Əliyevin hərbi həkim komissiyası tərəfindən təkrar tibbi müayinədən keçməsini növbəti çağırışa dək təxirə salmasını təşkil etmək müqabilində sonuncunun atasından rüşvət alarkən cinayət başında yaxalanıb. Rauf Həmidov cinayət məcəlləsinin 311.2 rüşvət alma maddəsi ilə təqsirləndirilən şəxs qismində cəlb edilərək ona həmin maddə ilə ittiham elan edilib. Barəsində Bakı Hərbi Məhkəməsi tərəfindən həbs qəti imkan tədbiri seçilib. Hazırda cinayət işi üzrə Baş Prokurorluğun İstintaq İdarəsində intensiv istintaq əməliyyat tədbirləri davam etdirilir.